Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Survivor 2022 yarışmasının iştirakçılarından olan Batuhan Karacaqaya layihənin rəhbəri və aparıcısı Acun Ucalın məhkəməyə verməsi ilə bağlı şayələrə cavab verib. Axşam Az xəbər verir ki, iddia olunub ki, Batuhan müsabiqədə qazandığı 3 milyon lirə dəyərində olan avtomobili finaldan bir ay keçməsinə baxmayaraq almadığını deyib. Bu səbəbdən o, Acunu məhkəməyə verib. Batuhan məsələ ilə bağlı açıqlama yayıb. O, Acunla olan fotosunu paylaşaraq, işlə bağlı heç bir mübahisə olmayıb, olmayacaq da. O dəftəri çox şey qazanaraq bağladıq sözlərini yazıb.